nə gözləyir, nə olmasaydım. Sən elə mənim üçün haqsan, bəsimdir. Bahar həvəsinlə payız ömrümə bənövşə baxışı baxsan, bəsimdir. Hər gün bir məclisdə min qat enən var, hər gün bir ünvandan geri dönən var. Sənin sevdiyin var, səni sevən var, sən ki gözü könlü toxsan, bəsimdir. Daş altda çiçək var, ətrinə hayıf, ovunmaz, oxşanmaz xətrinə hayıf. Şeirimin bir iki sətrini sayıb, bir ətək qayğıdan çıxsan, bəsimdir. Bu qədər haqsızlıq bu şər içində, nadirin bir niskil bir şər içində. Belə başı pozuq bəşər içində, bütövsən, bəsimdir, sağsan, bəsimdir. Əhdimizi üzə vurub, çırpmayaq başa, ağlayaq. Xəyal xəyal, röya röya, getməyək quşa, ağlayaq. Ağıl dərddən hürkək olur, dərdə sirdaş ürək olur. Torpaq yaman kövrək olur, üz tutaq daşa ağlayaq. Boş qalmırsa ağışımız, kimi tutar qarğışımız? Aya boylan, baxışımız görüşsün, qoşa ağlayaq. Ruhlarımız girov düşüb, bəxtimizə bir ov düşüb. Həsrət rəhli qrov düşüb, kipriyə, qaşa, ağlayaq. Yüz ölünün yeri bizik, yüz ölüdən biri bizik. Bax beləcə diri bizik, bax belə yaşa, ağlayaq. Mənim gözlərimdə göyərçin ahı, mənim hənirtimdə duruna səsi var. Başımın üstündə xeyr Allahı, yolumun üstündə şər nəfəsi var. Başımdan basan var, dilimdən sıxan, Tanrı bəndəsinə qənim ki olmur. Bir vaxt yeləsəm də əlimdən çıxan, əllərim yetəndə mənim ki olmur. Qara qasırğa da hər düşən axşam, hərdən yollarıma qan qusur səhər. Dərdini cütləyən cütçü qardaşam, arxamca çəkirəm ömrü bir təhər.